Salam hörmətli izləyicilər, bugün mən sizə Azərbaycanda analoq olmayan inkişafın son vəziyyəti ilə tanış edəcəm. Bak gördüyünüz, Bakın mərkəzində olan bütün yeraltı keçidlər, ekskalatorlar artıq bir neçə aydır işləmirlər və buna görə bizim yaşlı vətəndaşlarımız, bazı uşaqlarımız yolu keçdikdə əziyyət çəkirlər. Ümumiyyətlə, son vaxtlar Bakın mərkəzi küçələri, Bakın mərkəzi parkları fikir versəniz, baxımsız vəziyyətdədir. Abadlıq işləri artıq aparılmır, ağaclar sulanmır, belə deyək də, kafellər paraşokla yuyulmur. Bütün günü televiziyalarda bar-bar bağırırlar ki, ölkəmiz səhlənir, analoq olmayan inkişafımız göz önündədir. Amma görünür, büdcəmizdə pul qutardıqca analoq olmayan inkişafın sonu yaxınlaşır. Biz Azərbaycanda analoq olmayan inkişafın son nəfəslərini bizim gözəl bulvarımızda görəcəyik. Buyurun, tanış olaq. Misal üçün baş bu ağac. Bu ağac deməli, aylardır sulanmır və ağacdan belə deyək də, ağacda heç də qalmıyor. Davam edək öz yolumuza. Bu da bulvarda olan növbəti ağacımız. Misal üçün, bax, burada biz görə bilərik ki, analoq olmayan inkişafımız can verir. Yuxarısı hələ yaşıllıqdır. Yəni, haçansa inkişaf olub, aşağısı artıq inkişafa son deyil, inkişafadan sağollaşır. Həqiqətən də mən bütün bu görüntülərə çox çətinliklə baxıram. Çox acınacaqlı bir durumdur. Bax, bu yazıq ağaclar nə biləydilər ki, haçansa bu vəziyyətə gəlib çatacaqlar. Bunlar deyəsən, hakimiyyətdə razı olan ağaclardır. Bunlar biraz narazıdırlar deyə onlara pis baxırlar. Bunlar indi görürsünüz, bura pis baxırlar, burada yen eləyib. Baxımsız vəziyyətdən biz görürük ki, inkişafımız hamısı yavaş-yavaş əriyir, gözümüzün qabağında əriyir. Bu, əlbəttə ki, çox kədərlidir. Biz istəyirdik ki, bizim inkişafımız getsin, amma biz gözləməzdik ki, hansısa bizim inkişafımız bu vəziyyətə gələcək. Mən çox özüm pis eləyirəm son günlər. Çünki mənim gözüm öyrəşib ki, mən hər yerdə yaşıllıq görürüm, ağacların çiçəklənməsini görürüm. Görürüm ki, şəhərin mərkəzi küçələri şampunla yuyulsun. Artıq onları görmürəm. Mən görmüşdüm ki, yeraltı keçidlərimiz hamısı təmiz, gözəl vəziyyətdə. Bunu mən son günlər görmürəm, yəni son aylar görmürəm. Sual yarana bilər ki, niyə biz bu vəziyyətə gəlib çıxdıq? Cavabı çox sadədir. Çünki şəhərin mərkəzində abadlıq işlərinə baxan işçilərə bir neçə aydır maaş verilmir və onlar imtina edirlər öz iş yerlərinə qayıtmağa. Və hər dəfə vətəndaşlar burdan qalxıb düşdükcə bu hökumətə bir-iki dəfə də söyüb batırır. Ondan sonra yolu davam elətdirir. Çünki çox çətindir. Yəni, bax, gördüyünüz kimi insanlar zülüm çəkir. Qalxmaqda. Burada da eyni vəziyyət. Yeraltı keçidlər işləmir.